Övladının şəhid olduğunu bilə-bilə 30 il gözünü qapıya dikib onun gələcəyini gözləyən bir ana düşünün. Hələ təsəvvür edin, övladı üçün dövlətin ona verdiyi 11 min manatlıq bir dəfəlik müavinatı da ana oğluna məzar daşı hazırladıb, şərti qəbir düzəltdirib. Söhbət Fərux Yüksəliyi uğrunda qəhrəmanlıq göstərərək şəhid olan İlham Dadaşovun anasından gedir. O ana ki, 19 yaşlı oğlunun nəşi təhlükəli ərazidə qalıb. Bugün isə azadlığına qovuşan Fərux Yüksəliyindən insan sümükləri tapılıb. Görüntüləri görən Elmir anam ehtimal edir ki, tapılan sümüklərdən biri onun oğluna məxsusdur. Ardını özü danışacaq. Fərux dağında deyəndə ki, məzarlıq tapılıb, çox sevindim, həqiqətən sevindim. Ana görünə gün dedi ki, meydin tapılmağına, sümüğün tapılmağına sevinir. ...18 yaşı tamam oldu, Leningrad'a gitti düştü. Demek 7 ay sonra bu dağıldı, ölkə dağıldı, eseri dağıldı. Hemen onda her uşaqları öz ölkəsinə göndərdilər. Bu da çıxdı, gəldi evə. Gələndə balabaşa dönüm. Onda da başladı bu. Xocalı hadisəsi başlayandan sonra mən bunu saxlaya bilmədim. Bizim o kadar tərbiyeli uşaq idi ki, ana özünə qaydan dörüydü. Valideynə çok büyük hürməti var idi, çok. Nə mənim sözümdən çıxa bilmir, nə vətəndən nətərlər eləyə bilmir, atqaz eləyə bilmir. Laldı, mən gedib bankomata ərzə yazıb. Hələ gəlib deyirdi ki, mama, mən bir xəbər zadı yoxdur, çağırış yoxdur, deyirdim nə çağırış. Nəsə, inanırsınız ki, çağırış gələndə söndüyündən bilmədi neynəsin. Maşına minəndə bir də o dedi ki, ağlamana qayıdıb gələcəm, mən rahat olma. Demək, mən uşağımın şəhid olmağım gəliblər kəndə, məktəbə qədər, bizim evi xəbər alıblar. Amma qoşular deyib, nədir, bilirdilər ki, uşaq döyüşdədir. Nədir, no, deyirlər ki, gələn oğlan, onun döyüş yoldaşı, deyib ki, belə haqqısa olub da, biz ancaq onu götürə bilmirik, heç olmasa anaya çatdıraq. Qonşu deyib ki, gedmə, ana ya səni öldürəcək, ya özü. Uşaq oradan qayıdıb dala. Mən isə 22 sentyabrda, 22-si, ayın 22-sində hazırlaşdım. Çünki o dövrdə orduda yemək yox idi. Elə cəmat aparırdı. Kimin oğlu orada idi, onlar məsələn də kombinatlar, zavodlar yemək göndərirdilər. Biz də düzdük qoşdum, ona getdik dalısıca. Gedəndə orada işitdik ki, bu uşaq belə olub. Düz getdik. Ağdamın Əhmədağar kəndi məktəb var idi. Orada batalyon orada yerləşirdi. Çox yalvardım, dedim mən onlar aparın. Heç olmaz o dağın ətəyinə qədər aparın. Valla mən aşağıdan səsləsəm o mənə hay verəcək. Atasına xəbər verdilər ki, yox, vurulub dağdadır, götürə bilmirik. Nə cəhd edirik, onları götür. 4 nəfərdilər. Vurulub dağda qalıb götürə bilmirik. İkisi bizim öz rayonumuz idi, mənim, başqa bir oğlan, mənim evladımdan başqa bir oğlan. Biri Salyanın Qarabağlı kəndi var, oradan idi, biri də Balakənli idi. 30 ildir yol gözləyirəm, 30 ildir. Qampılı ki aldım, bu neçə il bundan qabaq? 11 min, bəli. Həmin o dövrdə onu aldım. Uşaqlar dedi ki, mama, o pul evə gəlməsin, nə inirsən, o pul onundur, qardaşları. Oradan getdim, burada Bülbülə qəbir sandığında mən ona başdaşı zakası verdim. Şəhid anaları evlatlarının qəbrinin üstünə gedəndə mən onlara qifti ilə baxırdım. O yetim uşaqları, atası, anası olan uşaqlara həsədlə baxar. Bax, mən də o analara elə həsədlə baxıram, quyuların acığı gəlməsin məndən. Onlar bəxtəvər anadır ki, gətiriblər. Bastırıblar. Heç olmasa gedib o dərdin, qəmi qüssəsi olanda evlənlə bölür. Özü üçün ruhu eşidir də, mən hara gedim, mən baxıram laldaşa. Tapılan o sümüklər mənim evladımındır. Bana o cür rahatlıq tapmışam. Mən balama söz vermişdim, səni axtarıb tapacaq. Hara gitsin dedim İlham, səni dalınca gələcəm, səni mən axtarıb tapacaq. Təki deyin, tə analizi götürsünlər, arzum budur. Heç olmasa, mənimlə uyğun gəlsin, balamın sümüklərini gətirin,
O yalancı məzarda, həqiqi məzar eləyim, heç olmasa təsəlli tapım ona.